Segue. Aşağıya doğru. Ve bunun tutumu şu. Dudak var. Gösterdik. Mən bir ax bu ayağımı göstərdim. Amma daha yaxşı olar bu ayağımı eləsəz. Çəkir geri, bu kənardan tətbiq edirik. Bu ayaqçı da elədir. Ağırda var idi da daha çox idi. Amma təhlükəli idi. Çünki diz qapağı ata bilər ki, yuxarıda biraz orada zəiflik var. Gəldik aşağı. Bu ayağı çəkir. Kontrol. Güzel. Belə deyək. 1, 2, 3. Saxladıq. Sol. Girdi buna. Hop, çekti içeri. Bu birisi gitti kabağa. Geldi. Bir, iki, üç. Dakla. Çekti. Demek ki burada işlemeli olduğunuz megam. Bunu göstereyim. Bir, iki, üç. Çiğin dayanır bura. Ayaklar tuturuq formada. Geriye doğru çekirik. Ve çiğnimizden de yukarı ve qabağa edirik. Yani yukarı tetik aldırmırıq. Çünkü yüzümüz çatmaz. Ama yerden üzmek için biraz yukarı biraz qabağa. Ve düştü yere. Bir. İki. Demek ki bir neçə versiya var. Rəqib çəkisi aldısa buradan da tutup işləyə bilərsiz. Yox, çəki biraz çoxsa buradan da əl imkanı ilə edir. Onu da daha çox aşağı hissədə işləyə bilərsiz. Düşdü. Zərbə. Zərbə. Gəldik. Oldum çocuklar. Yaxşı, daha prov edək. İki. Yani bu formada kontrolsuz zərbə ilə üzərində dominantda bölürsünüz. İki ağır.